Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Efirdə peşəkar mübahisədir. Paşinyan Ermənistanın Azərbaycana sülh sazişi ilə bağlı yeni təkliflər verdiyini açıqladı. Azərbaycan ordusunun Kəlbəcər istiqamətində yerləşən mövqələri isə yenə də atəşə tutuldu. Regionda vəziyyətin qarışdığı bir vaxtda qərb də aktivləşməyə başlayıb, elə Belçikanın Xarici İşlər Naziri Ermənistandan sonra Azərbaycana gəldi. Amma ölkə prezidenti onu qəbul etməyəcək. Bu və digər detallardan danışacaq. Qonaqlarımız isə Milli Məclisin üzvü Sabir Rüstəmxanlı. Sabir bəy, hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Və siyasi şərhçi Elxan Şükürlüdür. Elxan bəy, sizin də hər vaxtınız xeyir olsun. Salamlayırıq sizin. Sabir bəy, ilkin olaraq sizdən başlayaq. Az öncə də salamlaşarkən qeyd etdim ki, Nikol Paşinyan bir sıra açıqlamalar verib və bu açıqlamalardan biri də ondan ibarətdir ki, deyib ki, biz, yəni Ermənistan tərəfi Azərbaycana sülh sazişi ilə bağlı yeni təkliflər verib. Biz 5 bənddən ibarət onsuz da təklifimizi ilkin dönəmlərdən də vermişik. Ermənistan bu dəfə təklifində sizcə nə dəyişikliyi eləyib? Bunu başa düşmək üçün gələk Ermənistanın xarakterini biləsən. Ermənistanın bütün həyat tərzi, keçdiyi yol, apardığı siyasət bu qələmin siyasətidir. Yəni tez-tez dəyişən, rəngdən rəngə düşən, sifətdən sifətə düşən. Yəni üzdə Paşinyan deyir ki, Azərbaycanla biz sülhə hazırıq. Biz sülh müqaviləsi bağlamaq istəyirik və hətta öz təkliflərimizi də Azərbaycana vermişik. Amma eyni zamanda onun başçılıq elədiyi ordunun silahlı qüvvələri Azərbaycan sərhədlərini atəşə tutur. Eyni zamanda o, deməli, Dağlıq Qarabağ separatçılarına gizli yolundan kömək eləyir. Eyni zamanda Dağlıq Qarabağ bir yandan Aray Kartunyanı güya dəstəkləyir. Azərbaycanla danışıq məsələlərində, amma eyni zamanda separatçıları bu danışıqları bozmağa sövq edir. Yəni, bu bir ikili siyasətdir. Ona görə də onların verdiyi təkliflərə Ermənistanın apardığı ümumi siyasət fonunda baxmaq lazımdır. Ermənistan doğrudan mı bu sülhü istəyir? Ermənistanda nə qədər adam bu sülhə hazırdır? Və Paşinyanın verdiyi bu bəyanat onun devləti tərəfindən nə qədər dəstəklənir. Bunu bilmədən əlbəttə onların verdiyi bu təkliflərin reallığına inanmaq çətindir. Çünki bütün dünyanın gözünün qabağında Ermənistan çox ciddi şəkildə silahlanır. Sülh istəyən bir ölkə əlbəttə silahlanmaq haqqında bu qədər canfəşanlıqla çalışmaz. Hindistanla, İranla, Fransadan, dünyanın müxtəlif ölkələrlə silahlar alır. Və bu silahlar Azərbaycan ordusunun gücünü bilən Ermənistan öz hərbi zəifliyini, cılızlığını aradan qaldırmaq üçün ordusunu gücləndirir. Bəlkə bu sülh müqaviləsində daha ciddi şərtlər irəli sürmək niyyəti güdür. Amma mən elə gəlir ki, yox, Ermənistan bugün hiss eləsə ki, hərbi gücü Azərbaycana təxminən bərabərdir, sabah müharibə başlayacaq. Elxan bəy, sizinlə davam edək və Sabir bəy hesab edir ki, biz Ermənistanın əslində hansı addımlar ata biləcəyini proqnozlaşdırmalıyıq. Bundan sonra deyə bilərik ki, Ermənistan hansı təkliflərlə çıxış edib. Paşinyan digər istiqamətdə açıqlamalar da verib, deyildiyi kimi ilkin olaraq sülh müqaviləsindən danışır, amma daha sonra deyir ki, bütün proseslər, xüsusilə də Qarabağda yaşayan ermənilərin təhlükəsliyi Xankəndi və Bakı arasındakı danışıqlar yolu ilə həll edilməlidir. Amma bir məsələni də əlavə edir ki, beynəlxalq mexanizmlərlə tənzimlənməlidir. Bu məsələ ətrafında dəfələrlə dayanıb Paşinyan ki, bu hansısa bir beynəlxalq mexanizmlə təmin edilməlidir. Azərbaycan isə buna əslində əks mövqeydə dayanır ki, məhz Azərbaycan qanunları ilə belə olan halda bu məsələ necə həll ediləcək? Təşəkkür edirəm. Mən hörmətli Sabir müəllim kifayət qədər Ermənistanın siyasətini dəqiq ifadə elədi, adını da qoydu, bu qələmin siyasəti və mən də o fikirlə tamamilə razıyam və gerçəkdən də Ermənistan əgər sülh prosesinə sadiqdirsə, o rəsmi Bakının hələ ötən ilin fevral ayından Ermənistan tərəfinə, xüsusən də elə BMT-nin prinsiplərini əsas götürməklə təklif elədiyi o 5 bəndlik təkliflə razılaşmalıyıq. Ancaq biz elə son 3 ilə yaxın bir müddət ərzində, xüsusən də Qarabağ savaşı Azərbaycanın qələbəsi ilə yekunlaşandan sonra Paşinyanı sülhə məcbur etmə istiqamətində Azərbaycanın hər addımından sonra, hər cəsarətli real addımından sonra
Paşinyandan bir bəyanatın səsləndiyini görürük. Ancaq bunlar praktik olaraq heç bir həyata keçmir. Siz diqqət yetirin bir bu xronologiya. Hər dəfə Azərbaycan hərbçiləri istər Qarabağ istiqamətində, istər də Ermənistan-Azərbaycan arasındakı şərti sərhəddə uğurlu əməliyyatlar keçirəndən sonra və xüsusən də Ermənistanın təxribatına səbəb olaraq keçirilən bu əməliyyatlardan sonra hansısa uğursuzluğa düçar olan, istəyinə nail olmayan Ermənistan tərəfi dərhal sülh prosesindən, sülh istəyindən danışır. Ancaq Paşinyanın məqsədi bizə aydındır. Paşinyan prosesi, xüsusən də Rusiya-Ukrayna savaşı başlayandan sonra məqsədli şəkildə uzatmağa çalışır. Və açıq da görünür ki, qərbdəki havadarları, himayədarları Paşinyana mümkün qədər daha çox vaxt udmağa kömək edirlər. Və bu kömək istər Brüssel, istər Vaşington görüşlərində çox aydın şəkildə göründü. Çünki qərb masasında keçirilən görüşlərdə Paşinyan özünü daha arxayın, daha əmin hiss eləyir. Və baxmayaraq şansla bəyanatlar səsləndir. Ancaq hər qərb masasında keçirilən görüşdən sonra Paşinyana nə qədər zaman, vaxt qazandığını biz görürük. İndi də qərb masasından sonuncu təşrif odur ki, növbəti görüş oktyabra qədər uzanacaq. Yəni, qərbin siyasəti ona hesablanıb ki, Ermənistanla Azərbaycan arasında sülh sazişi indiki mərhələdə, xüsusən də Rusiyanın və pərdə arxası Türkiyənin vasitəçiliyi ilə imzalanmasın. Qərb hər vasitə ilə Cənubi Qafqazdakı siyasətini Ermənistan üzərindən davam etdirməkdə maraqlıdır. Onlar Ermənistanın sülh sazişinin yekunu olaraq yenidən Rusiyanın orbitinə qayıda biləcəyindən çox narahatdılar. Rusiyanın Ermənistanda hətta hakimiyyəti, Paşinyan hakimiyyətini dəyişəcəyindən narahatdılar. Və bu baxımdan Paşinyana maksimum dərəcədə təsir göstərməyə çalışırlar ki, o sülh prosesini süni vasitələrlə, bax bu kimi bəyanatlarla uzatsın. Mən elə hesab edirəm ki, Paşinyanın növbəti bəyanatı da sülh prosesini, danışıqlar prosesini uzatmağa xidmət edən növbəti addımdır və biz buna qətiyyən aldanmalı deyilik. Səbir bəy, Elxan bəy belə hesab edir ki, Paşinyan özünü qərb masasında daha rahat hiss edir və qərbin hazırda məqsədi də prosesləri uzatmaq və məsələni məhz bu şəkildə masada saxlamaqdır. Hətta bununla yanaşı, əlbəttə ki, sentyabrda, oktyabrda müxtəlif formatlarda görüşlərin keçirilməsi nəzərdə tutulur. Hətta iyulda artıq buna dair açıqlama verilmişdir, yəni Şarl Mişel açıqlamasını vermişdir. Qərb doğrudan da hazırda proseslərin daha çox uzadılmasını istəyir, yoxsa Rusiya proseslərinin uzanmasında daha çox maraqlı tərəfini görür? Bilirsiniz, dünyanın böyük dövlətləri üçün bu dünya bir şahmat taxtasıdır və burada oynayırlar. Şahmatçılar oturublar, şahmatçılar Amerikada, Avropada, Çin, Hindistan və burada açıq gizli oyunlar gedir. Bəzi figurlar görünür, bəziləri görünmür, amma kim daha çox deyək ki, öz təsir dairəsini genişləndirəcək, kim daha çox proseslərə təsir göstərəcək, bu açıq-aydın görünür göz qabağındadır. Hər halda Minsk qrupu bir vaxt təyin olmuşdu. Orada bilirsiniz, Amerika, Fransa və Rusiya var idi. Rusiya, mən elə gəlir ki, Rusiya ilə Ukrayna savaşına baxmayaraq, bu prosesin həllində yenə də Rusiya və Avropa müştərək olacaq. Hər hansı bir şəkildəsə, burada Rusiyanın hər halda ordu sürmə məramları var və Azərbaycan onların çıxarılmasına çalışır. Belə olan halda biz Rusiya ilə deməli münasibətlər tam pozub, Qərbin dediyinə oturub dura bilmirik. Çünki burada real qüvvə var ortada. Və bu qüvvə də bilirik ki, məsələnin tez həlli olmağında o qədər də maraqlı deyil. Və heç Ukrayna savaşının da tezliklə o savaşın bitəcəyini bilmirik. Bu baxımdan Azərbaycanın bəncə apardığı, Azərbaycanın apardığı siyasət düzgün siyasətdir. Biz Rusiya ilə Rusiyada keçirilən görüşlər, prezidentlərin, sonra xarici işlər, nazirliklərin görüşlərinə də qatılırıq. Eyni zamanda qərbdəki görüşlərə qatılırıq. Orada BMT-nin təhlükəsizlik şurası. Bu görüşlərə nə qədər qatılırıqsa, nə qədər bu davam eləyir, fərqi yoxdur. Bütün masalarda Azərbaycanın haqlı olduğu daha aydın görünür. Daha aydın görünür və bunun müqabilində eyni zamanda gedən proseslər var. Dünən yoxsa gün, dünən Füzulidə və Şuşada idi. Özbəkistan hər halda bu Mərkəzi Asiyanın və Türkistanın böyük dövlətlərindən biridir. 40 milyona yaxınlaşır, əhalisi güclü bir dövlətdir. 33 milyon. 33 milyon. Yox, 36 milyondur indi, yaxınlaşır. Yəni, bu o deməkdir ki, onun gəlməsi, məktəb dikir və bütün dünyanın gözünün qabağında ermənilərin o qədər alçalıb, deyək ki, donuz saxladıqları xarabalıqlar bugün
cennetə çevrilir yavaş yavaş, məktəblər tikilir, insanlar köçürülür, ondan sonra dünyadan, hətta bu heç yaralar sağalmamış turistlər gəlir, diplomatik nümayəndəliklər gedir, müxtəlif tədbirlər keçirilir. Dünya kör deyil ki, dünya görür ki, Azərbaycan bu öldürülmüş, 30 il məhv edilmiş, əsarətdə, əsirlikdə saxlamış torpaqları, öz doğma torpaqlarını bugün insanların yaşaması üçün yavaş-yavaş canlandırır. Belə olan halda bu nə qədər Ermənistan yalanlarına inanıb, deyək ki, bu prosesi uzadacaqlar. Ona görə oktyabrda olmasın, dekabrda olsun, nə vaxt olursa fərqi yoxdur. Bu proseslərdə söz sahibi Azərbaycandır. Azərbaycan öz torpaqlarını işğaldan azad edib. Dağlıq Qarabağda ermənilər yox, biz deyirik ermənilər, Dağlıq Qarabağda bir dəstə separatçı və terrorçuların təzyiqi altında qalan məzlum ermənilər var. Onların heç bir hüququ yoxdur. Onlar heç aray onların o Arutyunyandır nədir? Onun da tam söz hüququ yoxdur. Çünki orada başının üstündə separatçı qüvvələr var, terrorçu qüvvələr var, silahlılar var. O bir söz deyir, gizlin yaxşıq, başqa şəkildə ona təsir göstərilər. Ona görə də Ermənistanın bütün siyasəti əslində apardığı siyasət həm Dağlıq Qarabağdır. Yenə deyirəm, o ikiyüzlü siyasətdir. Bir yandan Avropaya deyir, bəli, mən sülhə hazıram. Rusiyanın yanında Rusiya deyir, mən sülhə hazıram. Özü etiraf edir ki, Qarabağ Azərbaycandır və mən Azərbaycanın torpaq bütünlüyünü tanıyıram. Amma o, o biri yanda kürəyinə sökənmiş bıçaqlara, erməni diasporunun deyək ki, təzyiqinə, ondan sonra erməni separatçılarının, köhnə Qarabağdan olan prezidentlərin, bunun müxalifət qüvvələrinin təzyiqi qarşısında yəni acizdir, geri çəkilməyə məcbur olur. Hələ mən sizə deyim ki, Paşinyan o bəyanatları verirsə, bu deməli hər halda biraz özünə güvənib bu bəyanatları verir. Çünki o bəyanatları vermək Ermənistanda o qədər də açıq asan deyil ki, Qarabağ Azərbaycanındır, biz sülh müqaviləsi bağlayacağıq, başqa yolumuz yoxdur, bu Ararat niyə bizim yerimizdə olmalıdır və s. bunu dilə gətirirsə, deməli burada o, həm də bu əslində dolayı yolundan Paşinyan qərbin fikrini ifadə edir. Qərb elə hamısı bu həqiqətləri danmır ki, qərbin fikrini ifadə edir ki, bu məsələ həll olunmalıdır burada. Bu məsələ həll olunmasa Rusiyanın buradan ayağı üzülməyəcək. Ona görə Cənubi Qafqazda nə qədər tez sülh müqaviləsi bağlansa, Azərbaycanla Ermənistan arasında normal münasibət yaransa, o qədər bu bölgə artıq dünyaya inteqrasiya prosesi başlayacaq, daha sıx və Rusiya da buradan əlini çəkəcək. Təşəkkürümüzü bildirir. Elxan bəy, Sabir bəy deyir ki, prosesləri tezləşdirmək lazımdır. Çünki Rusiyanın buradan əli çəkilməyəcəyi əks halda və hazırda Rusiyanın daxilində də vəziyyət gərgindir. Xüsusilə də Prigojinlə bağlı məsələnin gündəmə gəlməsi, təyyarənin qəzaya uğraması və onun ölüm xəbərinin çıxması fonunda vəziyyət hansı müstəviyə gələ bilər? Çünki Rusiya-Ukrayna müharibəsindəki vəziyyət birbaşa Qarabağdakı proseslərə də təsir göstərir və belə olan halda biz işləri bir az da sürətləndirməliyik, yoxsa daha çox gözləmə mövqeyində dayanmalıyıq? Biz Qarabağ məsələsi birbaşa həm də Rusiya-Ukrayna məsələsi ilə hal-hazırki vəziyyətində bağlı bir prosesdir. Biz bilirik ki, Ukrayna məsələsində qərb təbliğatı bütövlükdə Ukraynanı qalib kimi görmək istəyir və göstərirdi. Ancaq mən qərb təbliğatının bu yaratdığı fona, təsirə allamağın tərəfdarı deyiləm. Çünki praktik olaraq, real olaraq döyüş meydanında vəziyyət tamam fərqli şeyləri göstərir. Hal-hazırda Ukrayna üzərində Qərb-Rusiya savaşı gedir. Hətta buna 3-cü dünya savaşı da demək olar və bu Ukrayna savaşının yekunu olaraq böyük ehtimalla Qərblə Rusiya elə masa arxasında oturacaq və dünyanı yenidən təsir zonalarına böləcəklər. Hətta bu ehtimal da var ki, bu gələcəkdə Birləşmiş Millətlər Təşkilatının, Təhlükəsizlik Şurasının özünün belə tərkibinin yenilənməsi ilə nəticələnsə, yəni hal-hazırda dünyada bir yeni nizam quruculuğu prosesi gedir və bu nizam quruculuğu prosesi deməz Ukraynada, Cənubi Qafqazda, Mərkəzi Asiyada, Tayvanda, yəni Qərblə Rusiyanın, Çinin maraqlarının toqquşduğu bütün nöqtələrdə bu proses gedir. Yəni bunu şərt olaraq belə də adlandırmaq olar. Hal-hazırda dünyada dünyanın bir qütbdən idarə olunmasına tərəfdar olan dövlətlərlə dünyanın bir neçə qütbdən idarə olunmasını istəyən dövlətlər arasında bir savaş gedir və bu savaş artıq son mərhələsinə yaxınlaşmaq üzrədir. Biz elə bu günlərdə BRICS-lə bağlı keçirilən samitdə neçə ölkənin artıq BRICS-ə
qoşulmaq istədiyini, artıq 2024-ün yanvarından artıq qoşulacaqları haqqında bəyanatı çağırışı da eşitdik. Artıq dünyanın nəhəng iqtisadi güclərinin hər biri başa düşür ki, qərb modeli, Amerikan imperializmini qoruyub saxlamağa hesablanmış o bir qütdən idarə olma modeli artıq keçərli deyil. Və bu artıq Ukrayna savaşında da öz əksini tapıb. Qərb təbliğatı nə qədər desə də ki, Ukrayna qalib gəlir, qərb burada Ukrayna qalib gəlir, qərb sonra da Ukraynaya dəstək verəcək. Bütün bunların hamısı aldadıcı təəssüratlardır və biz də ona aldanmalı deyilik. Bir çoxları deyir ki, artıq Rusiya-Ukrayna müharibəsində Ukraynanın xeyrinə olan məsələlər var, ciddi məsələlər, ciddi uğurlar əldə olunur. Hətta Rusiya-Ukrayna müharibəsinin Ukraynanın xeyrinə bitəcəyi və bunun fonunda da Qarabağdakı proseslərə də müsbət təsiri ola biləcəyi fikrindədirlər. Siz yəni bunu inkar edirsiniz? Xeyr, bəli. Mən elə hesab edirəm ki, vaxtilə tez-tez də istinad edirəm. Zelenski, Amerika demokratlarının beyni sayılan Zbigniew Brzezinski bu vaxtilə kitabında yazırdı ki, 96-cı ildə çap olunmuş o böyük şahmat taxtası kitabında göstərir ki, Birləşmiş Ştatlar Rusiyanın öz sərhədləri çərçivəsində sıxışdırmaq istəyirsə, yəni istəyiri dağılandan sonra növbəti mərhələdə Rusiya bölgü masasındadır, sıxışdırmaq istəyirsə, üç ölkədə möhkəmlənməlidir. Bunun birincisi Ukrayna idi, ikincisi Azərbaycan idi, üçüncüsü də Orta Asiyada Özbəkistan idi. Yəni, hər üç istiqamətdə Qərb uzun illər ərzində Rusiyanı sıxışdırma prosesində başladı. Ancaq biz nəticəni gördük ki, bu prosesdə Rusiyanı məğlub edə bilmədi. Və həmin ölkələr də artıq başa düşürlər ki, Ukrayna istisində olmaqla başa düşürlər ki, belə çox davam edə bilməz. Onlar Qərbin oyununa gəldikcə daha çox Rusiyanın zərbəsinə məruz qalırlar. Və bu üç dəhlizdə, hal-hazırda Ukraynada savaş davam edir. Digər dəhlizlərdən birinci Azərbaycan idi, hansı ki, biz 2020-ci ildə bu dəhlizdə Rusiyanın da qalib gəldiyini gördük. Çünki ilk dəfə olaraq Rusiya Azərbaycanda uzun müddətdən sonra yenidən öz hərbi qüvvələrini sülhməramlı adı ilə yerləşdirməyə nail oldu və hələ də Cənubi Qafqazda öz üstünlüyünü qoruyub saxlayacaq. Hal-hazırda Gürcüstanda Rusiyanın mövqeyi kifayət qədər güclüdür. Baxmayaraq ki, Gürcüstanda hakimiyyət qərb yönümlü idi, qərb ilə əlaqələri daha ciddi idi. Ancaq biz Gürcüstanda artıq elə bu yaxınlarda Qaribaşvilinin məşhur bəyanatı oldu. O, ərazilərinin hələ də işğalda olmasına baxmayaraq elan elədi ki, onlar Abxaziya-Vasetiya məsələsini yalnız sülh yolu, həllin sülh yolu ilə görülür və Rusiyaya qarşı sanksiyalara qoşulmurlar. Ermənistanda, Azərbaycanda Rusiyanın problemi yoxdur. Yeganə Ermənistan qalıb ki, hal-hazırda da Ermənistan uğrunda savaşın son mərhələsində yaxınlaşır. Yəni, mən Rusiyanın heç də tezliklə bölgədən çıxacağı qənaətində deyiləm, əksinə Rusiyanın mövqələrinin gücləndiyi fikrində. Sabir bəy, sizin də bu istiqamətdə fikirlərinizi eşitmək istəyərdik. Çünki Elxan bəy kifayət qədər belə deyək, sərt düşünür və hesab edir ki, əslində Rusiya bir sıra aspektlərdə istəyinə çatıb, hətta Azərbaycanda da, hətta bircə Ermənistanda bu missiyasını icra eləyə bilməyib. Rusiya bugün Azərbaycanda da, Ukraynada da sizin fikrinizcə doğrudan da istəyinə nail ola bilibmi? Bilirsiniz, Rusiyaya qarşı Avropanın bir neçə müharibəsi yolunda, böyük müharibələr. 1812-ci il Napoleon Moskvaya gəlib çıxmışdı. Sonra birinci dünya müharibəsi Rusiya məğlub olduğunda, sonra ikinci dünya müharibəsi Rusiya qalib gəldi, getdi Avropanın ortasına qədər çıxdı. Bu proses davam edir. Avropa, Rusiya, Amerika, Rusiya qarşılaşması, Rusiyanın dünyanın altında birinə sahiblənməsini dünya qəbul eləmək istəmir. Bu boyda geniş torpaqlar və bu torpaqların çox böyük bir hissəsi Rusun deyil. Volqadan doğuya doğru, Günçıxana, Yaponiya qədər Tartariya, Tatarstan deyilən böyük torpaqların Rusiyaya aidiyyəti yoxdur. Bu, böyük planda, mənim düşüncəmə görə, böyük planda Rusiyanın parçalanmaq layihəsi var ortada. Layihə var. Bu layihənin bir səhifəsi, bir mərhələsi Ukrayna savaşı idi. Nədən asıl olmayaraq, Ukraynada bir Slavyan dövlətidir və bu Şərqi Avropada ən güclü dövlətlərdən biri idi, biri də davam edirdi, o davam edəcək, yəqin gələcəkdi yenə. Və təəssüf ki, Ukraynanı dağıdırlar, yəni Rusiya ilə Ukrayna müharibəsi hər kəsi zəif düşür. Bunun qarşılığında başqa bir, mənə elə gəlir ki, başqa bir plan da var və getdikcə o güclənəcək. O da ondan ibarətdir ki, indi Rusiyanın cənubunda, əslində Rusiya, uzun müddət Rusiyanın işğal elədiyi torpaqlarda
böyük türk birliği yaranmalıdır ve yaranır bugün dönem Özbekistan gelmesi, Azerbaycan-Türkiye münasibetleri ve bunun birbaşa şerge doğru uzanması, bu aslında bizim düşüncemize, bize ile gelir ki bu yalnız bizim marağımız, bu aslında dünyanın marağıdır. Bu da Rusya'ya karşı bir növbəti adımdır. Sonra bence üçüncü Rusya'nın içindeki Türk halklarının bir oyma prosesinde gidecek. Önemli meselelere toxunursunuz ama ayrı 24'te təəssüflər olsun ki reklam zamanıdır. Reklamları izleyin, daha sonra ise sizin fikirlerinizi geniş şekilde işleyeceğiz. Gözünü açıp mühteşem mənzərədən həzz almaq gözəldir. Sizə lazım olan hər bir komforta, hətta daha artığına sahib yaşayış kompleksi. City Garden Nərimanov. Gözləntilərinizdən üstün komfort. Yeni Ariel rəngləri qoruyarkən həm də dərindən təmizləyə bilər. Gəlin yoxlayaq. Ariel maya yuyucu soyuq suda belə ləkələri aradan qaldırır. Üstəlik, rənglərin parlaqlığını yeniləyir. Ariel canlı parlaq rənglər. Düşünürdün mü ki, bugün hər şey səndən asılı olanda istedadın səni tərk edəcək? Çəndə hələ də yanacaq olduğu halda niyə əyləci basmalısan? Meydan oxuya bildiyin halda niyə təslim olmalısan? Çünki səni bura gətirən güc hələ də sənin içindədir. İçindəki alovu oyatmaq üçün kiçik bir qığılcım yetər. Hell. Hisseler ve tıxaclar lap adamın beynin əridir. Üstelik bu siqnal sesi. Bəsdi, dəl olma. Hərarət anında, Sprite yanında. Unikal Motion Sense formulu ile Rixona her bir şəraitdə maksimum qorumadır. Çox istidir, Rixona qoruyur. Güclü stres, Rixona qoruyur. İntensiv təlimlər, Rixona qoruyur. Unikal Motion Sense formulu ilə Rixona istənilən şəraitdə heç vaxt arda qoymaz. Düşünürdün mü ki, səni bura gətirən güc səni tərk edib, bəs sən finiş xəttində olmasaydın, özünə nə vaxt inanardın? Çəndə hələ də yanacaq olduğu halda niyə əyləci basmalısan? Çünki səni bura gətirən güc hələ də sənin içindədir. İçindəki alovu oyatmaq üçün kiçik bir qığılcım yetər. Hell. Yeni Magnum Double Star Chaser və Sun Lover. Xırçıldayan şokolad, popcorn ləzzəti və karamel sosu ilə Star Chaser. Ağ şokolad, kakos və mango sosu ilə Sun Lover. Bu həz heç bitməsin. Magnum. Argan Vita'dan yenilik. Bütün saç növləri üçün mixək, zeytun, gicitkən, sarımsağ, çoban yastığı və lavanda tərkibli saç tökülməyə və kəpəyə qarşı yeni növ şampunlar. Tərkibi bitki ekstraktları, argan yağı və çox sayda bioaktiv maddələrlə zəngindir. İstifadə zamanı saç köklərini gücləndirir, saçların sıxlığını bərpa edir və saç tökülməsinin qarşısını alır. Başda olan qaşınmanı aradan qaldırır və kəpəyin əmələ gəlməsini önləyir. Qiymətləri çox münasibdir və gündəli istifadə üçün ideal bir vasitədir. Argan Vita şampunları canlandırır saçları. Apteklərdən soruşun. Bu hisselər və tıxaclar lap adamın beynin əridir. Üstəlik bu siqnal səsi. Bəsdi, dəl olma. Hərarət anında, Sprite yanında. Coca-Cola ilə Almaniyada musiqi festivalı təcrübəsi qazan. İç, skan et, qapaq altındakı kodları web-saytda qeydiyyatdan keçir,
veya kodu 7676 numarasına pulsuz SMS ile gönder. Almanya'da efsanevi Lollapalooza Musiki Festivali'ne biletler kazanmak şansı elde et. Apple brandinden smartphone, kulaklık, akıllı ses güçlendirici ve binlerle mühteşem hediyeler seni gözleyir. Pasiyentler mənə dondurma yiyərkən dişlərində ağrı hiss etdiklərini deyirlər. Diş həssaslığına qarşı sensadin uzun müddətli qorumanı təmin edir. Şəxsən mən sensadin tövsiyə edirəm, çünki o effektivdir. Bu hissələr və tıxaclar lap adamın beynin əridir. Üstəlik bu siqnal səsi. Bəsdi, dəl olma. Hərarət anında, Sprite yanında. Rafaello, her anında sevgi. Hell Ice Coffee, buz kimi soyuq saxla. Yeni Honor 90. 200 megapiksel kamera ile ultraaydın şekiller çek. Risksiz ekran qaralması ilə gözlərinə qayğı göstər. Honor 90. İndi al və hədiyə qazan. Mango və ananas dadlı qara çay. Əla dadların qarışığını sına. Fuse Tea. Necə də ləzzətli harmoniyadır. Öz evin, öz qaydaların. Çərəz sevənlər, iş başına. Öz çərəzini tap. Hər şeydən yorulanda Fanta ilə oyuna başla. Əyləncə naminə xırçıldat. Həyatını sevinclə doldur. Kapi Palpinin doğum meyvəli dadı ilə istənilən ana təravət qad. Kapi, həyat dolu. Bu hissələr və tıxaclar lap adamın beynin əridir. Üstəlik bu siqnal səsi. Bəsdi, dəl olma. Hərarət anında, Sprite yanında. Unikal Motion Sense formulu ilə Rixona hər bir şəraitdə maksimum qorumadır. Çox istidir, Rixona qoruyur. Güclü stres, Rixona qoruyur. İntensiv təlimlər, Rixona qoruyur. Unikal Motion Sense formulu ilə Rixona istənilən şəraitdə heç vaxt arda qoymaz. Astalanya'da kotecilerle yanaşı, otel otaqlarının da satışı başladı. Dəniz mənzərəli, tam təmirli, mebelli, TV, kondisionerli otaqları 36 aylıq faizsiz kredit ilə əldə etməyə tələsin. Otel otaqlarının sayı məhduddur. Bəli, reklam fasiləsi bitdi, peşəkar mübahisə davam edir. Buyurun, Səbir müəllim. Yəni, bilirsiniz, bir də Avropa ilə bağlı Avropa heyranlığı var dünyanın bir sıra ölkələrində. Bizdə də o cümlədən var, Rusya, Türkiyənin özündə də var. Avropa bu nə ilə qazanmışdı bu nüfuzunu və Amerika? İlk növbədə təbii ki, demokratik sistemlər və bir də texnoloji inqilablar, texnoloji inkişaflar. Amma baxın, iki gün bundan əvvəl, ya dünəndir, bilmirəm, hər halda Hindistanın buraxdığı raket, deməli, sakitcə buraxdığı uçan aparat, sakitcə indi aya. Ondan əvvəl Çin də göndərib. Köhnə SSR-i göndərmişdi Amerika, Çin, indi də Hindistan. Bu, deyək ki, süni intellekt məsələsində Hindistan dünyanın ən qabaqcı ölkələrindən biridir. Çin bu cəhətdən çox inkişaf edir, Yaponiya o cümlədə. Yəni, texnologiyanın mərkəzi artıq Avropa deyil.
Heç demokratiyanın da mərkəzi Avropa deyil. Amma Avropanın apardığı deməli prosesləri biz görürük. Birbaşa Amerika və şeyin Avropa ölkələri Türkiyə ətrafında terror təşkilatlarına dəstək verirlər. Terrorçuları bir yandan silahlandırırlar, bir yandan onları tanımaq indi görürüz şeylə nə qədər çətin proseslər gedir. NATO-nun genişlənməsi ilə bağlı terror nə qədər ciddi maneələr törədir. Ona görə də dünyanın mənzərəsi dəyişilir və istər-istəməz Rusiyanın içində indi biz istədik, istəmədik. Rusiya Azərbaycanın taleyində həm yaxşı rol oynayıb, həm müəyyən mənimdə İslam deyək ki, Mərkəzi Asiyanın taleyində müəyyən rol oynayıb, qərbə yaxınlaşmasında və s. Amma eyni zamanda 200 ildir genetik bir müharibə, genetik bir savaş gedir. Bu millətin, bütün qərbi Azərbaycan niyə bugün bir Ermənistanla savaşırıq? Kim təmizləyib oranı verdi ermənilərə? Azərbaycanlıların ən normal, sıx, gözəl yaşadığı yerlərdən biri qərbi Azərbaycandır. Qərbi Azərbaycan, heç bir qarışığı olmayan, təmiz türklərdən ibarət olan bir bölgə, dağlıq, gözəl. Bunların hamısını niyə köç edib, Ermənistana yuva qurdu orada və o, indi o bizlərin dövlət olaraq müharibə eləyir. Burada repressiyalar, burada savaşlar, erməni-müsəlman savaşlar, hamısı bizə qarşı olan şeylərdir. İndi hələ də Rus heyranlığı qalır bizdə. Baxmayaraq ki, bir söz deyəndə, ya Rusiya bizə falan şey gətirir. Amma eyni zamanda 200 ildir məni qırır. Və mən əgər bugün varamsa dünyada, bu özü böyük, orada Fars eyni siyasəti aparır, burada da Rusiya aparır. Və bugün biz meydandayıq, bir müstəqil dövlətimiz varsa, bu xalqın, bu bir millətə Allah tərəfindən, Yaradan tərəfindən verilmiş, bizə bəlli olmayan qeyri-adi bir gücün nəticəsidir. O güc bizə ayaqda saxlayır, yoxsa elə bizi hər kəs hər tərəfdən, hərəsi bir yandan dartıb, torpaqlarımızı qoparıblar, insanlarımızı məhv eləyirlər, bizi yoxsa dilini dəyişir, əlifbanı dəyişir, adını dəyişir, nə bilim, soyu, hər şeyini dəyişir, amma sən yenə varsa. Bunu dərk eləmək lazımdır. Bu çox ciddi bir şeydir və bu onu göstərir ki, biz var olacaq və getdikcə möhkəmlənəcək və bu bölgənin sahibi olacaq. Başqa bir şey yoxdur. Fasilədə Elxan bəy dedi ki, bizim bəzi istiqamətlərdə fikirlərimiz haçalanır. Hansı istiqamətlərdir ki, onları vurğulaya bilərsiniz xüsusilə? İkinci, Rusiyanın, yəni qərbin parçalamaq istəyi ilə bağlı fikirdir. Mən hörmətli Sabir müəllim bilirsiniz ki, Azərbaycanın istər azadlıq hərəkatında, istər milli mübarizə tarixində, istər sonrakı dövlətçilik quruculuğu prosesində kifayət qədər rol olmuş, xidmətləri olmuş insandır və onun fikirlərinə də sayğı ilə yanaşıram. Və deyəcəyim hansısa fikirlər də onun şəxsinə yönəlik bir xahiş edirəm ki, bir hörmətsizlik kimi. Fərahat olma sözümdür. Ancaq, bəli, ancaq mən bilirəm. Kəndilərlə mübahisə eləməyə hazır qədər. Bəli, yox, mübahisə yox, sadəcə istəyirəm ki, yəni biz də... Peşəkar müzakirə olsun. Bəli, biz də istəyirik ki, artıq bilirsiniz, dövlətin emosiyası olmaz, dövlət ağılla idarə olunur. Amma dövlətin bir də bir yaddaşı olar. Dövlət heç nəyi unutmaz, amma hər şeyi ağılla idarə eləməyə, ağılla yer və yer eləməyə çalışar. Mən Rusiya münasibətdə emosiyalara qapılmağın tərəfdarı deyiləm. Bəli, biz Rusiyanı çox yaxşı tanıyırıq. Rusiya 200 ildir bu coğrafiyadadır. Və biz də dəfələrlə cəhdimiz də olsa da ki, bu Rusiya buxovundan azad olaq, yaxa qutaraq, biz anlamalıyıq ki, bunu tək başına etmək gücündə, iqtidarında hələ ki deyilik. Biz Rusiya ilə daha çevik, daha ağıllı siyasət yeritməliyik, köhnə səhvlərimizdən nəticə çıxartmalıyıq. İndi dünyaların strategiyaları, siyasətləri tamam fərqli istiqamətdə yönəlir. Dünyanın qarşısında yeni o qədər qlobal təhdidlər meydana çıxır ki, heç bir dövlət bunun tək başına öhdəsindən gələ bilməz. Söhbət nüvə təhlükəsindən olsun, beynəlxalq terrorizmdən olsun, elə qlobal iqlim dəyişikliyindən olsun. Yəni, dövlətlər artıq o güclərini bir növ inteqrasiya etməyi bacarmalılar. Dövlətlər ümumi təhlükələrə qarşı birləşməyi bacarmalılar. Rusiya bizim böyük qonşumuzdur. Rusiya ilə Azərbaycanın bir 371-400 kilometrə yaxın quru sərhəddi var. Rusiya ilə bizi coğrafiya bağlayır və biz bu faktı da nəzərə almalıyıq ki, Rusiya, hörmətli Sabir müəllimin də vurğuladığı kimi, türk müsəlmanların ən çox yaşadığı və heç də sıxışdırıldığı, diskriminasiya məruz qalmadığı bir ölkədir. Bugün Avropada da müsəlmanlara münasibətə baxaq, bugün Rusiyada da müsəlmanlara münasibəti var. Və ən əsası, Rusiyada, elə Sabir müəllim, 2 il əvvəl Rusiyanın Federal Statistika Xidməti oradakı əhali sayı ilə bağlı çox dəhşətli bir rəqəmlər açıqladı. Bəli oldu ki, SSRİ dağılandan sonra Rusiyada hər il
əhali 1 milyon sürətlə azalıb. Və bunun qarşılığında çoxalan və özdə onlar o dağılmanı, azalmanı bir neçə, xüsusən koronavirusla izah etsələr də ortaya çıxmışdı ki, başqa bir statistikada qurulan hər ailədən 5-i dağılır. Xüsusən də içki məsələsi, məişətdəki qüsurlar. Yəni, təbii olaraq bu əhali, 146 milyon Rusiya əhalisi sürətlə Rus əhalisinin özü azalıb. Bunun qarşılığında artım tendensiyası yalnız müsəlman və türk əhalinin yaşadığı coğrafiyada müşahidə olunurdu. Və bugün biz onu görürük ki, Rusiyanın ordusunda, hərbi sənayesində türk müsəlman əhalisi sürətlə mövqə sahibi olur. Rusiyanın idarə etmə aparatında türk müsəlman əhalisi sürətlə mövqə sahibi olur. Mənim dediyim odur ki, biz bəlkə də Rusiya ilə daha ağıllı siyasət aparsaq ki, bugün Türkiyə onu eləyir. Baxın, bütün dünya istəyirdi ki, sizin dediyiniz istiqamətdə, o dediyimiz türk dilli xalqlar, müsəlman mənşəli ölkələr qərbin əlində bir Rusiya qarşı təzyiq aləti rolunda çıxış eləsinlər. Mən elə siz deməmişəm. Yəni, yox, bayaq fikrinizdən həmişə çıxdı ki, Rusiyada türk müsəlman əhalisi. Ola bilər, mən yanlış anlamışam. Mənim fikrim belədir ki, sən Rus dostu kimi danışmırsan əslində. Sən gizli şəkildə Rusiyada müsəlman, türk etkisi, təsiri artır, gələcəkdə Rusiyanın siması dəyişəcək, bunu deyirsən. Sən bugünkü proseslərdən danışırsan, mən böyük gələcəkdən danışıram. O gələcək ondan ibarət ki, bəli, Rusiya ilə Türkiyənin münasibətləri yaxşılaşır və Türkiyədə, Rusiyada çox bu cəhətdən ağırlı bir siyasət aparır. Yəni, toqquşmadan yayın. Toqquşmadan. Mən demirəm, Azərbaycan Rusiya ilə müharibə elan edir. Mən deyirəm ki, Azərbaycan Rusiya ilə qonşuluğunu qorumaq şərti ilə eyni zamanda illər uzunu Rusiyanın paramparça elədiyi qardaşları ilə, türk dünyası ilə inteqrasiya prosesini genişləndirir. Nə qədər çəkəcək? 10 il, 20 il, 30 il. Amma hər halda Türkistan, Mərkəzi Asiya, Azərbaycan, Türkiyə, ta və ya Çin bu bölgədə yaşayan xalqlar bir-birinə yaxınlaşır. Bu yaxınlıq istər-istəməz. Ukrayna kimi birbaşa açıq müharibə yolu ilə yox. Amma bunun güclənməsi Rusiyanın bu bölgədəki siyasətinə ciddi təsir göstərəcək. Rusiya artıq o siyasətin Sabir müəllim dəyişir. Təkcə Rusiyanın yox, həm də eyni zamanda Çinin, Hindistanın siyasətinə təsir göstərəcək. Söhbət bundan gedir. Söhbət bugündən getmir. Söhbət hələ Rusiya onsuz da bugün də Orta Asiyada öz təsirini qorumağa çalışır, o genişləndirməyə çalışır. Amma böyük perspektivdə bu məsələnin həlli, bu məsələdə balansın qorunması türk birliyinin güclənməsinə bağlıdır. Sabir bəy, Elxan bəyin dediyi kimi Rusiya bu istiqamətdə siyasətini dəyişir sizin fikrinizcə? Yox, Rusiyanın, yəni Rusiyada olanda bilirsiniz, həmişə soruşurlar, Türkiyə doğrudan bizlə xoş münasibət qurmaq istəyir, yoxsa yox, bunu vaxt içindən dəfələrlə soruşur. Bugün Rusiya-Türkiyə münasibətləri şəxsən məni sevindirir. Yəni, bu bir dünyanın bir çox layihələrinin əleyhinədir, pozur bir çox şeyləri və bu ölkədə sülhün möhkəmlənməsinə təsir edir. Azərbaycana da xeyirdir, Türkiyədə, Rusiyada xeyirdir. Amma, yəni, bu dövlətlərin, deməli, bugünkü siyasəti, gündəm, bugünkü gündəmi, böyük siyasəti, bu emosiya deyil, Ərxan bəy, bu emosiya deyil. Bu, gələcəyə yönəli baxışdır. Gələcəyə baxış biraz həmişə emosional ola bilər. Amma alimlərin o pragmatik düşüncəsindən, yaxud siyasətçilərin, bəzən şairlərin və siyasət adamlarının emosional düşüncələri reallığa daha yaxın olur və gələcəyi daha aydın işıqlandırır. Heç kim bunun qarşısını ala bilməz. Bu, gedən bir prosesdir. Özbəkistan bugün Azərbaycana gəlir, sabah Türkmənistan, Qazaxıstanla Azərbaycanın münasibətləri və bunların kimliklərini dərk eləmələri, ondan sonra bu Rusiya müharibə elan eləmək deyil ki, bu sadəcə özünü dərk eləməkdir. Sizin baxışınızla, Sabir müəllim, Azərbaycanın ancaq böyük çoxluğun, o cümlədən elə bu studiyada, efirlərdə biz dəfələrlə biz müzakirə eləyəndə hansısa ağıllı bir təklif deyirsən Rusiya ilə bağlı. Baxırsan ki, səni süncü ilə qarşılayır. Bu deyək, Azərbaycan mənə ən böyük Rusiya pərəst deyilmətlər. Niyə? Mən bunlara izah eləyə bilmirəm ki, axıb biz... Yox, narahat olma. Azərbaycanda Rusiya pərəstlər çoxdur. Amma pərəstlik ayrıdır. Rusiya ağırlı münasibət, dost münasibəti, qonşu münasibəti ayrıdır. Bilirsiniz, bir vaxt deyirdilər ki, biri böyük qardaş, biri kiçik qardaş olanda sevgi ola bilməz. Hökmün biraz asırlıq var. Amma qonşu olanda sevgi ola bilər. Bizim Rusiya normal münasibətimiz var. Öz yerində. Amma bugün Azərbaycanda bəlkə Sovet dövründən daha çox Rusiyaya əsir olan, Rus məktəblərinə can atan, öz kimliyi nurdan, Rus dildə danışan və içi xəyanətlə dolu əslində sabah istənilən vaxt bu dövlətin mənafiələrini satmağa hazır olan adamlar var. Razı. Adamlar var. Siz bax, indi danışırıq.
beynəlxalq bütün dünyanın hər yerində Azərbaycan cavanlar, beynəlxalq münasibətlər, Rusiyada filan filan bu qədər gənclər oxuyur, gəlir xarici universitetlərdə. Biz İranda deyək ki, dini təhsil alanların hamısına burada şübhə ilə yanaşırıq. Almaniyada, Fransada, İngiltərədə, Amerikada təhsil alıb gələnlərin heç birinə şübhə ilə yanaşmırıq. Yuxarı başa keçirir. Niyə? Ən böyük elə 5-ci kolon bu dəqiqə. Niyə? Onların beyni dəyişdirilməyib. Onların beyninə nə yerdilib bilirsiniz? Və bizim içimizdəki o həmin Rusiya aşiqləri nə düşünürlər? Uşaqlarını nə üçün, hara üçün böyüdürlər? Yəni hər istiqamətdə radikallıq ümumiyyətlə təhlükə yaradır. Azərbaycan normal bir siyasət aparır bu dəqiqə. Rəsmi siyasətimiz məncə çox normaldır. Ona görə də həm Rusiya ilə münasibətlərimizi qoruyuruq. Mənim indi bu cür danışığım, deyək ki, Türk birliyi və Türkün gələcəyinə bağlı danışığım qətiyyən Rusiyaya qarşı deyil. Rusiya, amma Rusiyanın 200 il apardığı siyasətə qarşıdır. Bugünkü Rusiyaya qarşı deyiləm. Amma Rusiyanın apardığı, Rusiyada bizim nə qədər istəyirsiniz, dostlarımız da var. Amma eyni zamanda Azərbaycan Dağlıq Qarabağ məsələsi başlayanda Rusiya ziyalılarının çox böyük bir əksəriyyəti yığılıb Qarabağ komitəsi yaratdılar. Hamısı Azərbaycanda gəlir vaxt üçün yeyib içənlər də getdilər orada, komitənin üzvü oldular. Həmin şeylər var, davam edir. Bugün Türkiyənin özündə belə bizim əleyhimizə yığışıb Türkiyədəki bir dəstə aydın, adını aydın qoyan, ziyalı qoyan, Türk familiyası da daşıyan, PKK-çı, FETÖ-çü, ondan sonra nə bilim Soros'un çocukları, satqınlar, ermənilər, Türk familiyasından Azərbaycana qarşı bəyanat verir ki, biz Dağlıq Qarabağda deməli ermənilərin hüquqlarını məhdudlaşdırırıq. Var, hər yerdə belələri var, Rusiyada da var, amma küll alanda, deyək ki, Azərbaycanın biz bu qədər bu Rusiya burada təsirini yenə də davam elətdirir. 5-ci kolon yenə də öz işindədir, ondan sonra filan. Amma yenə biz münasibətimizi qoruyuruq. O münasibət qorunmalıdır, 3 milyon adamımız var orada. Amma böyük perspektivdəki böyük planlarımızı da heç vaxt Rusiyanın mənafiyinə qurban verə bilmədik. Elxan bəy, sizin də bu istiqamətdə bilirəm ki, fikirləriniz var. Buyurun, səsləndirin. Sabir müəllim, Rusiya bir müddət əvvəl, yaxşı xatırlayasınız, dövlət vaxtcalı Türkiyə millətçilərinin lideri Erdoğana bir şəkil hədiyə eləmişdi. O vaxt böyük bir müzakirə səbəb olmuşdu. O vaxt Peskov, Prezident Putinin mətbuat katibi çıxdı, elan elədi, dedi, o coğrafiyada yalnız Rusiya əskikdir. Mən elə isə belə məsələn doğru strateji odur. Yəni, Türk dövlətləri təşkilatı və plus Rusiya. Yəni, hansı niyə ki, Rusiyanı Türk sizdə dövlətləri təşkilatının yanında görməliyik? Sabir bəyin də dediyi kimi, əgər 200 il biz bu əsarətdən, yəni xalq olaraq bu əsarətdən əziyyət çəkmişiksə. Sabir müəllim çox yaxşı bir məsələni də vurğuladı ki, yəni o coğrafiya həm də Türkün coğrafiyası. O coğrafiya həm də müsəlmanın coğrafiyasıdır. Bugün biz Rusiya ilə düşmənçilik münasibətləri aparmaqla daxil olduğumuz Türk dövlətləri birliyi təşkilatının özünü belə Rusiya ilə qarşıdurmaq vəziyyətində qoyulub. Rusiyanın aydındır. Yəni bunun formatını tapmalıyıq Sabir müəllim, başa düşürəm. Yəni biz Rusiyanı söyüb, tənqid edib eyni zamanda gəl dost olaq deyə bilməliyik. Biz deyirik ki, bəli, nələr olubsa keçmişdə, necə ki 30 il Ermənistan bizim başımıza nə fəlakətlər açıb. Amma bu gün hər danışan bugün erməni ilə sülhdən danışır, erməni ilə razılaşmaqdan danışır, bircə yaşayışdan danışır. Bəs yaxşı, 30 il düşmən olduğumuz erməni ilə biz barışıqdan, dostluqdan danışırıqsa, bircə yaşayışdan danışırıqsa, sabah biz Rusiya ilə münasibətləri normallaşmaq danışanda niyə aqressiv qarşılanmalıdır? Mənim dediyim odur ki, Türkiyənin hal-hazırda liderliyi elədiyi Türk dövlətləri təşkilatları, siz baxın, həm də Rusiyanın dominant olduğu bilinçdədir, Avrasiya İttifaqındadır, KTMT-dədir. Yəni bu sabah Türkiyə ilə Azərbaycanla tutaq ki, Rusiyanın hansısa bir gərgin münasibətləri ortaya çıxanda ki, siz də vurğuladınız ki, bəs bəli bunu yaratmaq istəyənlər var. Mən sizin bura gəlməmişdən əvvəl bir çıxışınızı izlədim. Çox əhatəli, çox dolğun, çox məzmunlu da bir çıxış idi. Türkiyədə dediyiniz məsələ ilə bağlı. Kimlər də onu yaradanlar? Bəli, sizin də vurğuladığınız kimi Türkiyə ilə Azərbaycanın münasibətlərini pozmaq istəyənlərdir. Türkiyə ilə Rusiyanın yaxınlaşmaq istəyən münasibətləridir. Bizim üçün, Azərbaycan üçün ən gözəl strategiya, bax, Qarab 44 günlük vətən savaşından sonra Prezident İlham Əliyev təklif eləmişdi və Erdoğan da müdafiə eləyib. Bu altılıq formatıdır. Yəni, hansı ki, Cənubi Qafqazın bu üç respublikaya qonşu olan, eyni zamanda və tarixəndə bu Cənubi Qafqaz uğrunda mübarizə aparan üç imperiya varislərinin söhbət
Türkiye'den gelir, Rusya'dan ve İran'dan gelir. Ama bu elək özünü doğru emektaşlık. Yani biz buna Gürcistan burada həllici söz sahibi deyil. Gürcistan artık o mövqeyini yaxınlaşdırır. Burada həllici söz sahibi Rusya, Türkiye, İran'dır. Ve biz de görürük ki 2016-cı ildən sonra başlanan bu Astana prosesinde biz Rusya, Türkiye ve İran'ın artık bölgənin problemlerini, bölge ölkələrinin özü həll etsin strategiyasını izlediğini görürük. Baxın siz Qərbin ən agresiv karşıladığı və bütün cəhdlər də budur ki, Rusiya, Türkiyə, İran yaxınlaşması baş verməsin. Çünki bu üçə yaxınlaşsa, bu coğrafiyadan Qərb bir dəfəlib sıxışdırılıb çıxacaq. Mənim də dediyim, uzun müddətdir təbliğ elədiyim ideya, fikir ondan ibarətdir ki, bəli, biz nə Qərbin, nə də bu hal-hazırda dünyanın bir qütbündə Qərbdir, bir qütbündə də Çindir. Savaş bu dəqiqə Birləşmiş Ştatlarla Çinin arasında gedir. Avropa İttifaqı, Çin sərhəddində olan coğrafiya və burada hansı ki əhali resursu türklərdir, müsəlmanlardır. Biz bunları ya Qərbin yanında yer alıb Rusiya, Çinə, İrana qarşı bir təhdid meydançasına çevirmək, təhdid ünsürünə çevirməli eləməkdən ya da biz yer almalıdır. Biz silahlı toqquşma, qarşı durma yaradacaq situasiyadan imtina eləməli. Biz elə eləməliyik ki, uzun müddət Qərb onu istəyib. Açığı global çalışıb ki, biz Rusiya, Çinə qarşı və İrana qarşı siyasətində yer alaq. İndi Azərbaycanın rəhbərliyi çox ağıllı davranır, o siyasətdən imtina eləyib, qoşulma hərəkatına qoşulmaqla da, eyni zamanda İslam ölkələrlə yaxınlaşmaqla da biz artıq hamıya qəbul elətdirir ki, bizim öz maraqlarımız var. Və bugün biz Rusiya ilə qarşıdurma şəraitində Qarabağ məsələsini tamamlaya bilmənik, İranla qarşıdurma şəraitində tamamlaya bilmənik, biz ona çalışmalıyıq ki, bax deyirəm 400 kilometrə yaxın Rusiya ilə da sərhəd, 800 kilometrə yaxın İranla sərhəddidir. Ani olarak təsəvvür eləyək ki, bu ölkələrlə onların da şübhəsiz ki, Sabir müəllim dediyi kimi, o imperiya siyasəti imtina ediləcəyi həldə normal bərabər hüquqlu münasibətlər qurulmalı və biz bu iki xammal ölkəsindən, şimal və cənub qonşularımızdan öz coğrafi mövqeyimizə uyğun və əhalimizin rifahı naminə də yararlanmağı bacarmalıyıq. Aydın strategiya budur və xüsusən də bir məsələyə toxunum keçək. Sizin o Qarabağ məsələsi ilə bağlı ki, narahatçılıqlarınız var, narahatlıqlar var. Mən hesab edirəm də bunlar da keçib gedəndir. Müəyyən informasiya təbliğat vasitələrində o erməni dezinformasiyalarına baxmayın. Prinsipial olaraq Qarabağ məsələsini Azərbaycan Rusiya və Türkiyə ilə bircə demək olar ki, həll eləyib. Yəni pərdə arxası razılaşmada Rusiya da Türkiyə də Azərbaycanın maraqlarını müdafiə eləyir və biz zamanla bunun çox yaxın müddətdə də həllini tapacağını görəcəyik. Təşəkkürümüzü bildirir. Deməli, sözümün əvvəlində mən demişdim ki, Qarabağ məsələsi ümumiyyətlə bu Qərbdə gedən danışıqlar, bu prosesdə Qərbin öz təsir gücünü artırması bugün hələ Rusiyanı kənarda qoymağa imkan vermir. Bunu mən demişdim. Bəli, razı. İndi Elxan bəy həmin şeyi təzədən deyir ki, Rusiyanı kənarda qoymaq olmaz. Mən o məsələdə fikirlərinizin üstünə sevindim. Ona görə də mən söhbət ondan gedir ki, biz bir tarix yaddaşı deyilən bir məsələ var. Və biz həmişə hafizəsiz bir millətik. Yaddaşımız çox tez, yəni tez unudur çox şeyləri. Yəni bugün Ermənistanla biz sülh müqaviləsi bağlanılacaq, müharibə dağılıb deyən, biz Qərbi Azərbaycan və orada yaşayan, orada yaşanmış bir Azərbaycan Türk tarixini unuda bilmərik ki. Sabah Ermənistanla müqavilə bağlayacaq, amma mənim bütün Ermənistan ərazisində dəyişilmiş adlar var, Türk tarixi var, yaşadığımız yerlər var, köçdən kökü kəsib atmaq olmaz. Eyni şəkildə İranla sabah bir dostluğumuz, münasibətlərimiz yaxşılaşanda İranda yaşayan 35 milyon Azərbaycanını unuda bilmərik. Eyni zamanda Rusiya ilə qardaşlıq eləyək ilə mən orada Volqa boyundan, Volqa çayından bütün Tatar körfəzinə qədər o torpaqlarda Rusiyanın deməli apardığı 200 il, 300 il, 500 il, 400 il qazanın işğalından sonra apardığı siyasətli onu da bilmərik. Rusiyada siyasəti dəyişə bilər mi? Millət bu tarixi bilərəkdən yeni diplomatik dillə qonşuluq münasibətini qurmalıdır, amma keçmişdə unutmalı deyil. Əlbəttə. Putin gördünüz ermənilərin erməni kongresinin yığıncağına gəldi Moskvada nə dedi? Dedi ki, ermənilərə rəğbətini bilir. Birinci Pyotr demişdi, biz eləyirik. Bugün Rusiyanın prezidenti birinci Pyotr'un dediyini unutmayıb. Amma indi sizin dediyinizdən belə çıxır ki, biz Xocalı soyqırımını 20 yanvarı, ondan sonra 18-ci ili, 20-ci ildə neçə yüz adam burada Qızıl Ordu gələndən sonra bunların hamısını ona da... Kim deyir ki, mən sizə deyim ki, dövlətin yaddaşı olar. Amma devlət emosiya ilə davranmaz. Yəni, bunlar içimizdə kün olaraq saxlamaq lazım deyil. Amma bunları bilmək lazımdır. Bunları təzə nəslə də öyrətmək lazımdır.
Rusya böyle devletti. Tabii ki biz onlarla muharebe edilen değiliz. Orada deyirəm bizim soydaşlarımız yaşayır. Orada böyük, ben gəlmişim böyük coğrafiyadır. Bunlar hamısı, bunların hamısını bilərəkdən Rusya ilə siyasəti qurmaq lazımdır. Və bir böyük hədəf var. O böyük hədəf də ondan ibarətdir ki, yəni Rusya nə qədər güclüdür, Çin nə qədər güclüdür. Amma bizim burada itirdiyimiz böyük bir tarix var və coğrafiya var. Biz o coğrafiyanın yavaş-yavaş bir-birinə yaxınlaşmasına nail olmalıyıq. Bu, Rusiyadan düşmənçilik deyil əslində. Əslində, Rusiya bundan indi barışır ya. Rusiya özü gəldi, mən İslam konferansına gedim. İslam konferansında Rusiya özü gözləmçi, yəni gəlir, yəni üzüldü, həqiqi üzü deyil, amma gəlir İslam konferansında iştirak edir. Türk birliyinə Macaristan oradan qoşulub, başqa ölkələrdə qoşulmaq istəyir. Rusiya sabahları ona yox deməyəcək, əksinə bəlkə də dəstək verəcək. Ona görə də biz bu Türk birliyi deyəndə o dəqiqə, ay millətçi, panturanizm, bu bir tarixi həqiqətin bərpasıdır. Biz eyni şeyləri, Özbəkistanla Azərbaycanın bir konsert vardı, musiqi çalınırdı, ayırmaq olmur, hansı Özbəklərimdir, hansı bizimdir. Biz bunu niyə itirməliyik? Bizə onu qəsdən yasaq eləyiblər, üzümüzü çeviriblər, Avropa heyranlığı, hər şey. Amma biz öz köklərimizi tanımalıyıq, bilməliyik. Yəni, Sabir müəllim, dediyinizdən belə çıxır ki, biz hazırda nə qərbə, nə də Rusiyaya meyllənməməliyik və türkçülük üzrə istiqamətlənməliyik, türk dövlətləri birləşməlidir. Amma İlxan bəy də deyir ki, türk dövlətləri təşkilatı ilə yanaşı bir də Rusiya olmalıdır orada. Biz Rusiyanın əleyhinə, Rusiyaya qarşı mən bir şey demir, qərbə qarşıdır. Qərbdən də bəzi şeyləri öyrənmək lazımdır, qərbinə münasibətləri normal qurmaq lazımdır. Ermənilər o cəhətdən bizdən irəlidir, qərb mətbuatında Azərbaycanın səsi duyulmalıdır. Ondan sonra diplomatik əlaqələr yüksək səviyyədə qurulmalıdır. Rusiya ilə də eləcə, Hindistan ilə də eləcə ermənilər burada bizdən irəli düşürlər. Bunlar hamısı olmalıdır. Amma eyni zamanda perspektivdə, böyük gələcəkdə və bugün gedən proseslər var. Türkiyə-Azərbaycan yaxınlaşması, bir millət, iki dövlət, bəlkə gələcəyinə düşmənlər 7 millət daha çox deyir. Ona görə də Mən bu prosesin dolayı yoldan dünyada gedən böyük siyasətə bağlı olduğunu demək istəyirdim burada. Rusiyaya qarşı və Rusiyanın ümumiyyətlə Ukrayna savaşından sonra Rusiyanın itirəcəyi bir öz deyək ki, siyasi nüfuzunu, hərbi nüfuzundan nə bilim nədir, söhbət siyasi nüfuzunu itirəcəyi bir təsir gücünü itirəcəyi bir bölgə varsa, o da mərkəzi yasa Azərbaycandır. Başqa cür mümkün deyil. Elxan bəy, Sabir bəy belə hesab edir ki, bu müharibədən sonra Rusiya nüfuzunu itirə bilər. Ən azından siyasi müstəvidə nüfuzunu itirəcək. Hətta müharibədə qalib gəlib-gəlməməsindən asılı olmayaraq vəziyyət nüfuzun itirilməsi ilə nəticələnəcək. Doğrudan da əgər Rusiya siyasi müstəvidə nüfuzunu itirərsə, o zaman sizcə Cənubi Qafqazla bağlı mövqeyində müəyyən bir dəyişiklik biz sezəcəyikmi? Baxın, biz dedik ki, Ukrayna savaşının, Ukrayna üzərində gedən Qərb-Rusiya savaşı bitəndən sonra onsuz da tərəflər masa arxasında əyləşəcək və dünyanın yenidən təsir dairələrinə bölüşdürülməsi uğrunda bir bölgü, qeyri-rəsmi bir bölgü həyata keçiriləcək. Yəni, bütün dünya hal-hazırda bu prosesi gözləyir. Baxın, hətta Cənubi Qafqazda hal-hazırda Azərbaycan-Ermənistan münaqişəsi belə, görürsünüz, Qərb-Rusiya-Ukrayna savaşına paralel şəkildə aparır. Yəni, prosesi süni şəkildə uzadır. Niyə? Çünki Rusiya-Ukrayna savaşının nəticəsini gözləyir. Bu nəticə ilə bağlı müxtəlif proqnozlar var. Və mən heç də Rusiyanın Ukrayna savaşının yekunu olaraq məğlub olacağı qənaətində deyiləm. Dəfələrlə fikirlərimi də demişəm, istəyirsiniz bir daha təkrarlayım. Qərb özü Ukraynanı burada bir yem kimi istifadə elədi. Ukraynanın öz ərazi bütövlüyü uğrunda haqlı mübarizəsindən, Rusiyanın işğalçı siyasətinə qarşı mübarizəsindən öz maraqları üçün istifadə elədi. Neynədir? Baxın, Ukrayna savaşına qədər Avropa İttifaqı, bütövlükdə Avropa Birliyi artıq Amerika Birləşmiş Ştatlarının təsirindən çıxmaq üzrə idi. Fransada, Almaniyada, baxın, Avropa ölkələrinin əksəriyyətində artıq NATO-ya ehtiyac yoxdur. NATO-nu saxlamaq üçün biz niyə bu qədər hərbi xərclər il ərzində bu qədər hərbi xərclər vəsait ayırmalıyıq düşüncəsi hakim idi. Ukrayna savaşından sonra elə baxın, bu yaxınlarda keçirilən Vilnius samitinin nəticəsinə. Bütün Avropa İttifaqını Rus təhdidi ilə Birləşmiş Ştatları yenidən öz çətri altına qaytardı. Yəni, Avropa bazarı yenidən Birləşmiş Ştatların nəzarətinə keçdi. Amerika Birləşmiş Ştatları artıq Ukrayna ilə bağlı istəyinə nail olub. İndi Amerikaya lazımdır ki, çox məharətlə, baxın silah müqavilələrinə, Rusiyanın sıxışdırılıb çıxarıldığı,
bütün bazarların hamısını Amerika Birleşmiş Ştatları götürüb. Artık Avropa ölkələri, hətta bir tərəf qalan Finlandiya, İsveç belə artıq NATO üzv olmaq, Finlandiya oldu, İsveçdə üzv olmaq ərəfəsində. Yəni faktiki olaraq Rusiya-Ukrayna savaşından istifadə edən Birleşmiş Ştatlar Ukraynanın bölünməsi hesabına olsa da, ki mənim gözləntim budur ki, Ukraynanın onlar heç top baxın hal-hazırda 46 milyon əhalisi və ərazisi bütövlüyü çərçivəsində Kırım'da daxil olmaqla onlar heç də Avropa İttifaqının öz olmağını istəmirlər. Təşəkkür edirəm, bizim üçün təhlilimizdə əsas istinad mənbəyinin biri Litvada keçirilən NATO samitinin nəticələridir. Baxın, heç Zelenskini gördünüz, necə məyus qaytardılar oradan. İndi son bir neçə gün ərzində də ardıcıl olaraq NATO tərəfindən verilən bəyanatlara baxın, Avropa dövlətləri tərəfindən verilən bəyanatlara baxın. Onların hamısı artıq bu müharibəni yekunlaşdırmaq istəyirlər. Müharibəni də yekunlaşdıra bilmirlər. Niyə? Çünki Ukrayna cəmiyyətində hal-hazırda Qərbin yaratdığı o köməklə, o dəstəklə və təbliğat vasitəsində Ukraynanın bir qalib obrazı yaradılıb. Belə bir şeydə Ukrayna danışığa gedə bilməz. İndi bunlar istəyir ki, Ukraynanı bir son döyüşə Rusiya ilə təhrik eləsin. Xalq savaşır. Biz bu obraz yaradılıb deyərək o savaşan bax, xalqın bu savaş, da... Bu savaş nəyə bağlıdır? Bu savaş Qərbin dəstəyinə bağlıdır. Bugün Qərb əlini çəksin, bugün para verməsin, silah verməsin. Dayansın, siz görün o savaş bir gündə dayanır, dayanmır. Və bütün baxın, elə Amerikada növbəti ildə seçkili namizədlərin hamısı nə deyir? Deyirlər, biz, Trump deyir, biz bir gün içində dayandıracaq. Nəyə əsaslanıb deyirlər? Qərbin bugün dəstəyi kəsildisə, o müharibə dayanacaq. İndi müharibənin nəticəsinə baxın. Rusiya əvvəl bir Kırımı tutmuşdursa, indi Zaporojyonda, Xersonunda, Donetskonda, Luganskonda, Kırıma əvvəl quru yolu yox idi, şirin suyla Kırımın təchizatı yox idi. Rusiya artıq bu müharibədə Kırıma quru yolu açıb, şirin su təchizatı ilə də təmin eləyib. Ukraynanın əks hücumu iyunun 4-dən başlayıb, siz baxın, 2 ay ərzində hələ bir şəhəri azad eləməyiblər və ən nəhayət Cənubi Qafqazla bağlı məsələyə Cənubi Qafqaza. Yəni bu gün deyək ki, Ukrayna orada tərəfləri masa arxasına sövq eləyəcəklər ki, əyləşsinlər. Və təbii ki, Qərb istəyərdi ki, bir cinah da Rusiya əleyhinə bir cəhbə də Cənubi Qafqazdan açılsın. Paşinyan ona görə qoruyub saxlayırlar. Onlar üçün Qarabağ önəmli deyil. Qərb üçün önəmli olan Paşinyan hakimiyyətinin qorunub saxlanması. Çünki yaxşı başa düşürlər ki, Rusiya Paşinyanı devirəcək. Rusiya Ermənistanda öz istəyinə çatmalıdır. Bu da nədir? Ermənistanda hakimiyyəti dəyişmək, onu Rusiya yönlü bir hakimiyyətlə əvəzləmək və bir müddət əvvəl Ermənistanın Təhlükəsizlik Şurasının katibi Arben Qriqoniyanın dediyi kimi də Rusiya Ermənistanı yenidən Rus-Belarus İttifaq dövlətinə qoşmaq istəyir. Rusiya bu istiqamətdə addımlayacaq və mənim gözləntim də odur ki, qarşıdakı mərhələdə bu istiqamətdə real addımlar atacaq. Amma Rusiya bunu Azərbaycanın maraqlarının əleyhinə yönəltməklə etməyəcək. Rusiya artıq Qarabağla bağlı məsələdə prinsipal olaraq Azərbaycanla razılaşıb və elə hesab eləyirəm ki, o öhdəliklərini də yerinə yetirəcək. Səbir bəy, əslində Elxan bəy deyir ki, Qərb hazırda istəyir ki, Cənubi Qafqazda da Rusiyaya qarşı bir cəbhə açılsın və Qarabağ məsələsi onun, belə deyək də, bir o qədər də marağında deyil, məsələ Rusiyayla savaşmaqdır. Amma Rusiya tərəfinin də mövqeyinə baxdıqda, Elxan bəy belə hesab edir ki, Azərbaycanla bu istiqamətdə razılıq əldə olunub. Amma hazırda Rusiyanın mövqeyi doğrudan da Azərbaycanın maraqlarına xidmət edirmi? Yəni biz Qərbə doğru savaş açıb Rusiyanı dəstəkləyə bilərik mi bu məsələdə? Maraqlarına xidmət edir, Azərbaycanı yox, bu bir. İkincisi də, indi Erxan dediyi o təhlillər, maraqlı təhlillərdir, amma deyək ki, bütün bunlar baş verdi. NATO Rusiyanı diz çöktürə bilmədi. Ukraynada elə ala yarımçıq bir razılaşma, müharibə dayandırıldı. Koreya variant, hə? Uzun müddətdir Koreya variant. Hə, bir variant oldu, dayandırıldı, çünki nəticə görünmür doğrudan da hər iki tərəfdən. Amma bu nə deməkdir? Bu, Rusiyanın gücünün və Rusiyanın haqlı olduğunu etiraf olacaq. Rusiyanın dünyadakı əvvəlki nüfuzu bundan sonra bərpa olunacaq. Putinə qoyulan embargolar üstündən götürüləcək. Heç biri olmayacaq. Rusiya dünyada bu müharibə ilə Rusiya özünün dünyadakı mövqeyində çox ağır zərbələr vurdu. İllər uzun o yaralar sağalmayacaq. Təbii ki, indi qonşular bizim münasibətlərimiz belədir ki, Ukraynandan da münasibəti qoruyuruq, Rusiya ilə də Türkiyədə eyni şəkildə bəyan edir ki, biz deyirik ki, bu məsələ tezliklə dayandırılsın filan. Bu bizim borcumuzdur. Biz bunu deyirik, eləyirik buna. Amma bu Ukrayna savaşı Rusiyanın dünyadakı böyük dövlət imicinə elə bir zərbə vurdu ki, onu bir də 10 illərlə bərpa eləyə bilməyəcək. Budur əsas. Ona görə də onun təzədən gəlib, deyək ki,
Ermənistanda, Cənubi Qafqazda əvvəlki kimi söz sahibi olmağı, təbii ki, bu müharibənin bitməsinə Azərbaycan və Ermənistan arasında 20-ci ildə bağlanmış hər halda müqavilənin şərtlərinin yerinə yetirilməsinə üzdə də olsa, deyək ki, dəstək verir. Amma buna baxmayaraq, Lavrovun bəyanatında bəzi başqa nüanslar da görünür. Ona görə bu davam edəcək. Amma hər halda burada, deyək ki, NATO-nun Rusiyanı məğlub eləyə bilməməyinə sevinmək məncə doğru deyil. Sevinmir. Yəni, NATO savaşa girmir axı. NATO da silah verir. Deyək ki, Ukrayna xalqı qırılsın. Ukrayna getsin vur. NATO-nun ən böyük gücü, ən böyük əsgər gücü Türkiyədir. Biz Türkiyə niyə girmir? Türkiyə girmir bura. Niyə girmir? Doğru eləyir. Türkiyənin öz mövqeyi var. Türkiyə Rusiya ilə də münasibəti qoruyur, saxlayır. Və NATO-da Türkiyəyə qarşı xüsusi bir münasibət var. Türkiyə ona cavab verir əslində. F-16-ları verməyən, ondan sonra hərbi texnikanı Türkiyəyə verməyən, şükür vermədilər və Türkiyə bu dəqiqə hərbi sənayesini inkişaf elətdirir özü. Ona görə Türkiyə balanslı bir siyasət aparır. Rusiya qonşusudur və düzgün də eləyir NATO-nun bütün şeyləri. Rusiya vaxtı ki, NATO-nun üzvü olmaq istəyirdi, bilirsən. Bəli. Bir ara böyük bir proses Putin gelirdi. Putin elə ilk gələn vaxtlarda bəli. İlk gələndə Rusiya özü NATO-nun üzvü olmaq istəyirdi. Bəli. İndi onda niyə əsəbləşir Ukrayna onu bəyan eləyəndə? Baltik ölkələri, nə bilim, Finlandiya, NATO-nun üzvü olanda Rusiya niyə ona əsəbləşir? Çünki özü də bunu istəyirdi. Deməli, gedən proseslərində onu düz deyirsən ki, Avropa əslində faktiki bu dəqiqə Euro ilə dolların döyüşü getdiyi kimi, deyək ki, Avropa ilə də Amerikanın güc belə toqquşmaları gedirdi. Avropa xeyli müstəqilləşmişdi. Amma bu savaş Avropanı təzədən Amerikadan asılı bir vəziyyətə saldı. Bu da doğrudur. Çinlə yaxınlaşmaq istəyirdilər. Onun üçün bu proses gedir, amma bunların heç biri əslində sən düşündüyü kimi Rusiyanın xeyrinə deyil. Məni Rusiyanın xeyri maraqlandırmıyor. Mən deyirəm, özümüzü aldatmıyor. Yəni bizim cəmiyyətdə Sabir müəllim, belə bir illüziya var, təəssürat var ki, Rusiya Ukraynada məğlub olacaq, məğlub olan kimi də Cənubi Qafqazın çıxacaq. Bu diletant yanaşmasıdır. Yəni necə? Cəmiyyətdə elə bir illüziya yoxdur. Cəmiyyət elə bir illüziya yoxdur. Cəmiyyət, yəni baxırlar, real vəziyyəti görürlər. Ukraynada yaşayan azərbaycanlıların bir marağı var. Təəssüf ki, dünya belədir. Rusiyada yaşayan azərbaycanlıların başqa marağı var. İnsanların taleyi onları siyasətin quluna çevirir. Ukrayna siyasətinin qulu olan bizim insanlarımız da var, Rusiya siyasətinin qulu olan Sabir insanlarımız Bey, da var. Səbir Bey, nə etməliyik? Əlbəttə ki, biz bir sıra istiqamətlərdə danışırıq, amma hazırda biz nə etməliyik? Azərbaycan Rusiya kimi ölkə ilə savaşacaq gücdə deyil, deyir İlxan Bey. Siz də deyirsiniz ki, əlbəttə ki, biz 200 illik əsarəti də göz önündə saxlamalıyıq. Belə olan halda siyasətimizi hansı istiqamətdə qurmalıyıq ki, oyun meydanına çevirməyik? Mən deyirəm, keçdiyimiz yolu dəqiq bilməliyik. Gələcəyimizin konturlarını dəqiq müəyyənləşdirməliyik, müstəqilliyimizi qoruyub saxlamalıyıq, Ermənistanla indiyə kimi apardığımız siyasəti davam elətdirməliyik. Bunların heç biri Rusiyaya savaş açmaq deyil. Rusiya ilə də normal münasibətlər. Rusiyanı necə bölgədən çıxara bilərik? Ən azından 2025-ci ilə qədər nəzərdə tutulur. Onu zaman həll eləyəcək. Zaman necə həll eləyəcək siyasi baxımdan? Sizin fikirləriniz maraqlıdır. Yəni, bu sülh müqaviləsinə bağlıdır. Ermənistan onu uzatmaqda maraqları 2025-ci il yaxınlaşır. Ona görə də uzadır müqaviləni. Növbəti bir 5 il üçün sülh məramlar qalsın orada. Buna çalışırlar, amma əlbəttə hər şey Ermənistanın istəyinə uyğun deyil ki. İndi bilis maraqlı bir şey var ki, üstündən az qala 35 il keçir, 35 il. 88-ci ildə Dağlıq Qarabağda başlanan mitinglər mənim yadımdadır. Biz hətta getmişdik orada, baxmışdıq nə qışqırırlar orada. Yenə Dağlıq Qarabağ, həmin ərazilərimizin çoxunu qaytarmışıq. Dağlıq Qarabağda bu dəfə dinc adamlar yox, silahlanmış bir qrup qeyri-qanuni bizim ərazilərimizdə qalır. Artıq biz amma onların deməli, terror təşkilatı olduğunu, separatçı olduğunu bilirik. Azərbaycan onlara qarşı istənilən vaxt tərbiyə əməliyyatı apara bilər. Bugün Ermənistan həmin o situasiyanı təkrar eləmək istəyir. O vaxt indi də Dağlıq Qarabağda mitinglər keçirmək, güya Ermənistan, Dağlıq Qarabağ əhalisi əzab çəkir, bunlara kömək lazımdır, humanitar yardım. Təzədən dünyanın diqqətini oraya yönətmək istəyir. Amma dünya Azərbaycanın apardığı siyasətdə görür. Azərbaycanın işlərini, Azərbaycanın bəyanatlarını, Azərbaycanın mövqeyini. O vaxt bizim
bizim ne ordumuz var idi, ne bu cür sesimizi dünyaya eşitirme imkanımız var idi. Ona göre de biz bence öz siyasetimizi devam ettirmeliyiz. Elxan Bey, sizin de fikriniz maraqlıdı. Deyirsiniz ki, Rusya ile münasibetlerimizi taraş şekilde saxlamalıyıq, ama Rus məramlarının da bölgeden çıxarılması hazırda Azerbaycan cemiyetinin isteklerinden biridir ki, Rusya bunun əleyhinə çıxışlar edir. Belə olan halda biz həm Rusya ile münasibetlerimizi yüksek səviyyədə saxlayıb, sizin dediğiniz kimi, həm də Rus məramlarını orada necə çıxaracaq? Siz, mən Rusya ile hesablaşmalıyıq deyəndə bu qorxunu ifadə etməməlidir. Yəni, mən Rusiyanın gücündən qorxaraq bu fikirləri işlətmirəm. Mən aparılan siyasəti izləyərək bu fikirləri deyirəm. Yəni, bir halda ki, biz bir məqsədə toqquşmadan, qan tökmədən, vuruşmadan nail ola biləriksə, elə ən böyük siyasət də budur. Ki, sən qan tökmədən öz məqsədlərinə, istəklərinə nail olasın. Rusiya artıq Cənubi Qafqaz siyasətini dəyişib. Bax, Ukrayna savaşıdır. Cənubi Qafqazda, Mərkəzi Asiyada Rusiyanın maraqları onu göstərir ki, Rusiyanın hal-hazırda keçmiş qərbdən bir istəyi var. Keçmiş Sovet Respublikaları, bu üç Baltikyanı Respublikanın istisna olmaqla, digərləri artıq Avropa İttifaqına, NATO'ya inteqrasiya eləməsin. Hansı ölkələr Rusiyanın bu şərtinə, bu tələbinə razılaşırsa, onlarla Rusiyanın problemi yox. Niyə Rusiyanın diktəsindən Rusiyan, belə hesab edirsiniz ki, ölkələr hərəkət eləməlidir? Çünki Rusiya hələ də, bax, SSR, belə deyək də, Rusiyanın qurduğu bir modern imperiya sayılırdı. Bunu qərb dağıtdı. Kimin əlinin dağıtdı? Həmin respubların əlinin. İndi növbəti mərhələdə Rusiyanın özüdür. Qərbin Rusiyadan istəyi nədir? Putin hakimiyyətdən keçsin, Rusiyada qərb yönümlü bir hakimiyyət qurulsun və gələcəkdə Rusiya Çinə qarşı qərbin yanında yer alsın. Sabir müəllim xatırlatdı ki, vaxtilə Rusiya özü NATO inteqrasiyonu. Bəli, onlar Medvedev Putin yer dəyişməsini Clinton kitabında yazıb. Bunlar az qala Rusiyada demokratikləşmə, bir inqilabi bir yenilik kimi baxırdılar ki, gördünüz, istəsəydilər yer dəyişmə etməzdilər. Rusiya artıq demokratikləşir. Ancaq Rusiyada özünə görə haqlıdır. Niyə? Rusiya baxır ki, Birləşmiş Ştatlar, Qərb, o dünya gücü dediyimiz demokratiyadan, qanun aliliyindən danışan Qərb, istədiyi vaxt 2001-ci ilin 11 sentyabr hadisələrindən sonra istədiyi Basra İraqı işğal elədi faktiki, Əfqanistanı işğal elədi, istədiyi yerə qoşun yerləşdi. Bugün dünyada, baxın, ən çox hərbi baza hansı ölkənindir? Birləşmiş Ştatların. Dünyanın hər yerini eləyib hərbi baza. Niyə olmalıdır? Axı, biz, axı, bir də yalnız Rusiyanı ittiham eləyir. Ancaq gəlin onda baxaq ki, Qərbin vazlığı, azğınlığına qarşı, Birləşmiş Ştatların bu azğınlığına qarşı bugün duran, vuruşan güc həm də Rusiyadır. Bugün o dünyanın çox qütbdən idarə olmasına tərəfdar olan dövlətlərin hamısı niyə pərdə arxası? Çində, İranda, hətta deyərəm Türkiyənin özü də qoşulmur. Bir çox halda niyə Rusiyaya dəstək verirlər? Ona görə ki, hamısı Qərbin bu azğınlığından yoruluplar, beziblər. Qərbin bu hegemoniyasından beziblər. Qərb alimləri özü yazırdı. Onlar da yazırdı. Elə Bzezinski, Kissinger. Bunlar dəfələrlə yazırdı ki, 2025 artıq Amerika, qlobal Amerikan imperializminin sonudur. Ya artıq bunlar elə addımlar atmalıdırlar ki, bütün dünya xalqları Amerikaya qarşı qalxmasınlar. Bugün dünyanın, Sabir müəllim də vurğuladı, bəli, o texnoloji ağırlıq mərkəzi, iqtisadi ağırlıq mərkəzi artıq qərbdən şərqə keçib. Dünyanın tək Hindistanla Çin artıq dünyanın 3 milyard əhalisi bunlardır. Siz bu əhali artımın qarşısını necə alasınız? Siz dünyanı gözləyən təhlükələrin qarşısını necə alasınız? Amma qərb hər yerdə istəyir ki, bu ölkələrin hamısını sındırsın, öz iradəsinə tabe elətdirsin. Rusiya da özünə görə haqlı deyir, Qərb, Amerika Birləşmiş Ştatları, sən necə ki, hər hansı bir BMT qərarına məhəl qoymadan bu addımı atırdın, o da indi görürsünüz, özünü elan eləyir ki, Ukraynada bu mənim tarix ərazimdir, basıb ərazisini işğal eləyir. Yəni, hal-hazırda dünya ən böyük təhlükə, elə dünyada BMT-nin təhlükə şurasının o 5 daimi üzvüdür. Bütün təhlükələri bu 5 dövlət yaradır, bu nüvə dövlətləri yaradır. Yəni, mənim dediyimdə ki, Rusiya ilə bağlı, Rusiya artıq siyasətini dəyişir. Niyə? Rusiya başa düşür ki, o ətraf dövlətlərinə, keçmiş ittifaq resmini bu yeni heç nə vəd eləyə bilmir. Bu, davamlı şəkildə hərbi güclə əzim bir sındırım, öz iradəmə tabil etdirim, siyasəti getməyəcək. Rusiya bu dövlətlərdən ona zəmanət almaq istəyir ki, siz mənim rəqibim olan NATO ilə Birləşmiş Ştatlarla yaxınlaşmayın. Çünki NATO Rusiya ilə qeyri-rəsmi öhdəliklərini yerinə yetirmədi. Razılaşmışlar. Putin Ukrayna savaşına qədər qalxır deyirdi ki, qayıdaq 97-ci il sərhədlərinə. Niyə deyirdi? Deyirdi, sizlə razılaşmışdıq, siz öhdəlik götürmüşsünüz. Ancaq tək baxın, görün, o 14 ölkə ondan sonra NATO Avropa İttifaqını üz qəbul elədi. Və neyin edilər? NATO hər birində hərbi baza quruldu və o raketlər kimə tuşlandı? Rusiya tuşlandı. Rusiya həm də bugün öz maraqlarını qorumaqla məşğuldur. O başa düşür ki, əgər
keçmiş Sovet respublikaları, bunun vaxtı ilə çətri altında olan ölkələr indi onun ziyanına qərbinə, Birləşmiş Ştatlarla yaxınlaşacaqlarsa, bu Rusiyanın gələcəkdə özünün məhvi ilə nəticədir. Ona görə Rusiya önlüyür. Mən deyəndə ki, Rusiya Ukraynadan çəkilməyəcək, Rusiya Cənubi Qafqazdan çəkilməyəcək, Mərkəz Asiyadan çəkilməyəcək. Həm də buna və Rusiyanın gücünə istinad edirəm. Rusiya hal-hazırda 5977 nüvə başlığı ilə dünyanın bir nömrəli nüvə gücüdür. Bütün NATO üstəsə Ukrayna savaşı göstərdi ki, Birləşmiş Ştatların özü, NATO özü Rusiya ilə savaşa girsə, Rusiyanı məğlub edir. Ancaq niyə girmir? Niyə ancaq Ukrayna silah yardımı, ancaq onda məhdud miqdarda? Çünki danışığa yer saxlayırlar. Çünki onlar da Rusiyanın parçalanmağını istəmirlər. Onlar bu onların yeganə məqsədi Rusiyada Putin hakimiyyətdən dəyişməyə nail olmaqdır. Bu Prigojin hadisəsi də göstərdi ki, ona nail ola bilməyəcək. Çünki Rusiya o Prigojin əməliyyatı ilə artıq içindəki o bütün qərbə işləyən qüvvələrin hamısını neytrallaşdırdı və biz mart ayında mən böyük ehtimalla budur ki, Putin yenidən prezident seçiləcək. Aydın, təşəkkürümüzü bildiririk. Sabir bəy, əlbəttə ki, Elxan bəyin dediklərinə əlavəniz olsa eşitməyə hazırıq, amma bəzi məqamlar diqqətimi çəkdi. Bir şey deyə bilərəm ki, Rusiya Qafqazdan da çəkiləcək, Mərkəzi Asiyadan da çəkiləcək proseslər ora doğru gedir. İndi yox, Sabir bəy. İndi bugün sabah söhbət ondan gedir, yəni reallıqda bu belədir ki, çəkilməlidir. Çünki onun torpağı deyil, ona aid olan yer deyil. Rusiyanın özünün kifayət qədər böyük ərazi var, ərazisi var. O dediyin kimi əhali artımı yox, texnologiyada dünyanın bir çox ölkələrinə geri qalır, öz insanlarını yemləyə bilmir, öz insanlarını deyək ki, təmin edə bilmir. Halbuki dünyanın ən xammal, ən zəngin ölkəsidir. Ən zəngin ölkəsidir, xammal etibarilə filanla. Amma görünür, nəysə sistemdə, idarəçilikdə elə qüsurlar var ki, bugün Rusiyanın əhalisi deyək ki, niyə bu vəziyyətdə yaşamalıdır? Və ikinci də biz burada Rusiyanın taleyini müzakirə eləməyə əslində gəlməmişik. Rusiya nə olacaq bu bölgədə? Biz Rusiya ilə də, Qərb ilə də münasibətlərimizi, NATO ilə, hamısı ilə bu dəqiqə münasibətləri yalnız bir marağa uyğun qururuq. O da ondan ibarət ki, tezliklə bizim ərazilərimizdən bu separatçı qüvvələr çəkilib getsinlər. Onlar neytrallaşdırsınlar, silahlı orada erməni silahlıları çıxıb getsinlər. İndi şey deyir ki, Ağdam dəhlizinin açılmasına araya ki, deyir ki, biz razıyıq dəhliz açılsın. Amma eyni zamanda orada Paşinyan deyir ki, Azərbaycan görünür, Laçın dəhlizini bir tərəfli eləmək istəyir. Yəni, bugünkü iclasdə açıqlama verir ki, Laçın yəni bura, Ağdamdan, gedənlər üçün Ağdamdan gəlsinlər humanitar yardım, Laçın dəhlizi də açıq olsun gedənlər üçün. Bəzi biz Laçın dəhlizini açıq qoymağa hazırıq. Həm də o Vaqif Xaçatıryandır, nəydi onun taleyindən qorxurlar ki, ermənilər bizlə danışığa gəlində. Onların içində də var Azərbaycanlılara qarşı cinayət işlətmiş. Ona görə, bəli, Laçın yolu açıq qala bilər və oradan da o silahlılar, terrorçular, Azərbaycana qarşı cinayət işlətmişlər. Cinayətkərlər əlbəttə cəzasını çəkməlidir, məhkəmə qarşısında dayanmalıdır, amma yerdə qalan deməli, özündən asılı olmayan bir siyasətlə gəlib gedənlər oradan çəkilib getmədilər. Bu bizim torpağımızdır. Oradakı əgər qalan insanlar dincə hali qalacaqsa, o da bizim qanunlarımızla idarə olunmalıdır. Azərbaycanın istəyi budur. İndi buna deyək ki, ermənilər, Ermənistan nə dərəcədə deyək ki, razılıq verir və dünya Azərbaycanın bu istəklərinə deyək ki, nə qədər Fransa kimi ölkələr, başqa ölkələr, bugün siz dediniz Belçika, Belçika Ermənistanda başqa bir şey deyir, deyək ki, əgər indi Azərbaycana gəlir, Azərbaycan prezidenti düz eləyir, onu niyə qəbul eləməlidir? Yerevanda deyir ki, Azərbaycan deməli Ermənistanın sərhəd bütünlüyünü tanımalıdır. Hansı sərhəd bütünlüyünü? Əvvəl sülh müqaviləsi yoxdur ki, biz bilə Ermənistanın sərhədi haradır. İkincisi də biz hələ sərhədlər, bizə aid olan torpaqların sərhədlərin hamısına gedib çatmamışıq. Hələ deyək ki, Qazaxın müəyyən kətləri oradadır, Çərki hələ Ermənistanın içindədir, filan filan. Ona görə də Ermənistan bizim sərhədlərimizi, sərhəd bütünlüyü, torpaq bütünlüyümüzü tanımalıdır. Ona görə başı çıxmayan bir yerə bədənini niyə soxur? Bu adam Belçikada oturub bilmir burada nə baş verir. Ancaq erməni diasporunun təsiri ilə dünyada baş verən Fransa, Belçika Fransaya yaxındır. Onların apardığı siyasətin təsirindən gəlir belə bəyanat verir. Sonra da gözləyir ki, Azərbaycan prezidenti qəbul edəcək, onunla
onunla oturup yüzdə danışacaq. Azərbaycan prezidenti oturar, onu başa salar, ona söz deyər. Amma onlar başa düşmürlər. Onların anlamaq üzərində qurulmayıb onların siyasəti. Xarici İşlər Naziri ilə görüş. Hə, hə. Yəni, görüşsün. Hə. Yəni o, Avropanın şeyi, siyasəti bugün Fransanın belə bu tip ölkələrin siyasəti həqiqəti axtarmaq, həqiqəti tapmaq və ona uyğun rəftar eləmək siyasəti deyil. Yox, ermənilər bizə yaxındır, biz o nə deyir, onu qəbul eləməliyik. Bu siyasətdir, onun da sonu yox düşməsiz. Təşəkkürümüzü bildirik. Bilirsiniz ki, həm də Rusiyanın baş naziri Ermənistanda səfərdədir və artıq bir sıra açıqlamalar da verilib və deyilir ki, Cənubi Qafqazda kommunikasiyaların açılması regionun davamlı inkişafını təmin edəcək. Kommunikasiya xətlərinin açılması məsələsində Azərbaycanın mövqeyi Rusiyayla ən azından üst-üstə düşür. Kommunikasiya xətlərinin açılması ilə bağlı biz Ermənistandan istədiyimiz cavabı ala bilmirik. Bu açıqlamalardan sonra, bu görüşlərdən sonra müəyyən bir dəyişiklik ola bilərmi bu istiqamətdə? Vaxtımız az qalıb, təqribən 2 dəqiqə ərzində. Rusiyanın 44 günlük Qarabağ savaşında bizim əməliyyatlarımıza göz yummasının bir səbəbi də bu idi ki, Rusiya çox istəyirdi ki, bu savaşın yekunu olaraq tərəflər arasında bir sülh sazişi imzalasın, nəqliyyat kommunikasiya xətləri açılsın və hər iki tərəf Avrasiya İttifaqında olsun. Açıq desək, uzun müddət Azərbaycan Avrasiya İttifaqına maraq göstərirdi. Ancaq həm də bu marağını onunla üzv ola bilməməyini onunla izah edirdi ki, onun ərazisini işğal etmiş Ermənistanla heç bir diplomatik münasibəti qorula bilməzdi. Rusiya hal-hazırda hesab edir ki, əgər Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalanacaqsa, bu tərəflər arasında münasibətlərin normallaşmasını, o cümlədən iqtisadi münasibətlərin, siyasi münasibətlərin qurulmasını gətirib çıxaracaq və nəqliyyat, kommunikasiya xətləri də işə düşəcək. Bu həm də 2020-ci ilin 10 noyabrında nəqliyyat kommunikasiya xətlərinin açılması həm 10 noyabr sazişinin əsas 9-cu müddəasıdır, tələblərindən biridir və Rusiya çox istəyir ki, o dəhliz açılsın. Ancaq bu dəhlizin açılmasına mane olan əsas tərəf Ermənistandır və Ermənistanın arxasında da duran Qərbdir. Qərb Paşinyan hökumətinə təsir eləyir ki, bu nəqliyyat dəhlizi açılmasın, çünki onlar hesab eləyir ki, indiki şərtlər çərçivəsində əgər o dəhliz işə düşəcəksə, Rusiya silahlı qüvvələri ora nəzarət edəcək. Qərb də onu istəmir. Qərb bugün çalışır ki, Ermənistanla Azərbaycan arasındakı sülh münaqişəsi Rusiyanın şərtləri və istəyi əsasında olmadan imzalansın. Ona görə prosesi tormozluyur. Təşəkkürümüzü bildirik. Səbir bəy, bir məsələni də vurğulamalıyıq ki, Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanı yenə də etnik təmizləmədə ittiham eləyib. Düzdür, biz kadrları göstəririk ki, Laçın sərhəd buraxılış məntəqəsindən gedirlər, tərk eləyirlər, amma Ermənistan bunu öz xeyri üçün istifadə eləyir. Sizin fikrinizcə bu istiqamətdə biz siyasətimizi necə qurmalıyıq? Biz nə eləsək, Ermənistan onu başqa cür yozacaq. Bunu belə bir mənalı şəkildə başa düşməliyik və biz bu Ermənistan bunu dedi, mən də ona qarşı bunu deməliyəm. Yox, o siyasətimizi, müstəqil siyasətimizi aparmalıyıq. Ermənistan başa düşməlidir ki, bu regionda, Cənubi Qafqazda Ermənistan adlı bir dövlətin varlığı Azərbaycanla sülh şəraitində yaşamasından, sonra Azərbaycanla, Gürcüstanla eləcə də Türkiyə ilə öz deməli münasibətlərinin normallaşdırmasından asılıdır gələcəyi Ermənistanın. Onsu da Ermənistan, yəni biz istədik, istəmədik. Ermənistan, ermənilər xoş gün arzusundadır. Ermənistan sevgisinə yox, xoş gün sevgisinə yaşayırlar və bugün şərait yaradılsa çox köçüb gedir. Ermənistanın əhalisi bildən azalır. Ona görə də və əgər bu münasibətlər normallaşsa, doğrudan da Ermənistan balaca bir dövlətdir, qısa müddətdə dünyanın belə çiçəklənən gözəl bir dövlətinə çevrilə bilər. O tərəfdən Türkiyə, bu tərəfdən Azərbaycan, Gürcüstan və s. Amma bunu təəssüf ki, dərk eləmirlər. Onlar yəni beyinlərinə yedib, ideoloji sistem millətin beynini o qədər zəhərləyib ki, bunlar çox adi həqiqətləri görmək istəmirlər. Bütün bir millət Azərbaycanlılara qarşı bir nifrət şeyi var. Onu sındırmalıdırlar. Və məncə hesab edirəm ki, bu prosesin qarşısı alınmayacaq. Onsuz da yəni Qarabağ cəmaatının etnik təmizləmə deyil. Əksinə Azərbaycanla münasibət qurulandan sonra orada Azərbaycan viza tətbiq eləyəndə istənilən erməni gəlsin, Dağlıq Qarabağ gəlsin, gəlsin, çıxıb getsin. Amma harada yaşadığı da bəlli olsun. Danışıqlar da gedəcək, mən inanıram. Qarabağ başqa yolu yoxdur. Yaşamaq istəyirsə, özünü qorumaq istəyirsə, Ermənistanın pay kimi göndərdiyi şey Azərbaycanın inteqrasiya prosesi getməlidir. Başqa yolu yoxdur məncə.
Təşəkkürümüzü bildiririk Səbir müəllim. Minnətdarıq studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bölüşdüyünüz üçün. İlxan bəy, sizə də təşəkkürümüzü bildiririk ki, müzakirədə iştirak etdiniz. Belə dəyərli izləyicilərimiz, peşəkar mübahisə öz işini yekunlaşdırır və əlbəttə ki, çalışdıq ki, geniş şəkildə müzakirə edək ki, Qərbin və Rusiyanın Cənubi Qafqazda mövqeyi, maraqları nədən ibarətdir və Azərbaycan-Ermənistan arasındakı bu gərginlik hansı formada sonlandırıla bilər. Görüşərik, hələlik.